Səkinə xanım, hər vaxtınız xeyirli olsun. Günümüz aydın. Mənim üçün çox maraqlıdır, siz Zəngilanı necə xatırlayırsınız, o dövrlərinizi? Mən sevinərək buna cavab verirəm ki, Zəngilanı necə xatırlayırsınız? Bu kəlmə mənim babanənələrimin ruhunun birləşdiyi bir qovşaqdır, deyərdim. Necə xatırlaya bilərəm? Mənim nənə köküm, ata köküm İran, Ermənistan əsillidir. Ana digər bir tərəfdən isə əlbət ki, yenə Ermənistan Zəngilan kökənlidir. Lakin mən doğulandan 5 rayonda valideynlərimlə bərabər, çünki o zaman belə bir dövr var idi, 3 ildən bir ailələr əgər hər hansı məmur vəzifəsində işləyirdilərsə, bunlar dəyişilirdi. Əlbət ki, bunların Azərbaycanı mən bölmürəm, müxtəlif istiqamətlərində yaşamışıq. Zəngilan mənim üçün çox doğma, çox əziz. Yazla yayın qovşağında biz mütləq dağlara köç edirdi. Babamın işi ilə bağlı idi bu, əlbət ki. Biz dağlara, Ermənistan dağlarına gedirdik. Ən çox yadımda qalan nəsihətlərlə bərabər bizə yaradılan şəraitlər var idi ki, açıqçası deyim ki, o insanın ömründə, uşaqlıq həyatında mənə elə gəlir ki, gələcək dövrü üçün yığdığı bir potensialdır, təcrübə potensialıdır. Biz Tıq-tıq xanımın nağılın çadırı bilirsiniz ki, kino o indiki kimi hansı ki monitorlar filanlar olmasa belə, biz orada onları gündəlik bizim səhnələşdirib, o digər çadırın çadırlar bilirsiniz ki, dağ çadırları yüksək prezidentdən olur və biz onu səhnələşdirirdik, uşaqlar otururdu. Səhnənin digər tərəfində isə çadırda işıq düşdüyü zaman əks olunan tərəflər var və biz onu orada səhnələşdirməyi mənim göz önümdən getmir. Bizim yaşam dönəmizdə nənələrimizin, xalalarımızın bizimlə bərabər şəlalərə, bulaqlara baş vurmağı və mənim bu çox ağlımda qalmışdı. Texniki direktor olduğum Zəngilanın eksponatları da yığılan bir kitab var. Həmin o kitabda Zəngilanın bütün bulaqları, Zəngilanın bütün dağları əhatə olunub, ensiklopediyası əks olunub bütünlükdə ki, Zəngilanın hansı nöqtədə nə qədər bulaqları var idi. Bu da o mənim məndən gələn bir şey deyildi. Çünki valideynlərimiz hər yayda, hər həftə bir bulaqlara bizi səyahət aparırdılar. Və bu bulaqların əhmiyyətini bizə anladırdılar və bu mənim içimdə, beynimdə çox dərin kök salmışdı. Və ya Zəngilanla bağlı olan digər bir xatirəm bizim uşaqlarla bərabər Böyürtkan bizim səyahətimiz var idi. Böyürtkanlar bilirsiniz ki, çox əhmiyyətlidir. Valideynlərimiz bunu əhmiyyət üçün bunun yığmağında ağlayırdıq, yalvarırdıq ki, bizi Böyürtkanı yığmağa aparın. O qədər o Böyürtkanı şüşələrə doldurub, bir-birimizə o qədər elə günə qoyurduq ki, valideynlər yəqin ki, bir iki gün onu təmizləməklə məşğul idi. Bu, əlbət ki, bir yaşa dolandan sonra adama gəlir. Yəni, Zəngilanla bağlı olan, məsələn, mənim həyatımda, təcrübəmdə mənə verilən bir şey daha çox mən nənəmin adını daşıyıram, Səkinə, mən elə özümün onun yaşı, hücü, nənələr var idi. Nənə xanım, nənə. Bunların hamısından mən soruşurdum ki, mənim nənəm necə olub? Onlar baxırdılar, dedilər, nənən elə sən kopyasısan da nənən sənə daha çox oxşuyurdu. Mən orta məktəbdə çox əlaçı bir şagird olmuşam və idmançı olmuşam özüm. Yüngül atletika üzrə, hətta Respublika çempionu olmuşam. Atamla bağlı olan mənim çox gözəl xatirələrim var. Atam mənim üçün həm örnəkdi, həm dostuydu. Və hər kəsəndə onu elə xatırladı ölən günə qədər. Sadə, səmimi, bir o zamanlar Raypo deyirdilər, bu sistemdə işləmiş bir insan idi. Və 12 yaşımdan mən Moskvada, Vedenxada sərgilərdə hər zaman olurduq. Və bu da mənim iş həyatımda sonra gətirəndə nə idi? Orada biz axtarırdıq, hansı malı axtarırdılar, xam malı axtarırdılar. Biz daha qıvraq idik, qaçırdıq. Hərəmizin əlinə bir nümunə verirdilər, biz bunları axtarıb tapırdıq və gəlirdik, deyirdik ki, deyək ki, filan pavilyonda var. Onlar onu gedirdilər kontraktların bağlanmasında. Belə düşünürəm ki, bax, bu da mənim bugünkü iş həyatımda mənə böyük bir dəstək oldu. Mən anamla fəxr edə bilərəm, o mən doğan bir qadındır. Lakin bugünkü günü
anam mənim atamdan qalan əmanətdir. Biz ona atamın əmanəti kimi baxırıq. Lakin analar əlbət ki, öz övladlarına yaxşı nələr varsa onu istər. Mənim müəllimlərimin mənə olan baxışını mən hər gün xatırlayıram. Hər gün mənə soruşanda mən bütün müəllimlərimin birinci sinifdən Faniya müəllim olmasını, onun mənə öyrətdiklərini, ta ki 10-cu sinifə qədər mənim Əyyub müəllim, Nərman müəllim kimi, Azərbaycanın minlərlə mənim kimi nəslinə dərs deyib, onların bugün Azərbaycanın iqtisadiyyatındamı, siyasətindəmi, gündəlik həyatında qoyub getdiyi şagirdləri var. Doğulduğumuz torpaq hər zaman bizim evimiz olmalıdır. Anamızı dilimiz qədər çox istəməliyik, dilimiz qədər anamızı çox istəməliyik. Doğulduğumuz torpaq isə bizim evimiz qədər isti olmalıdır və hər zaman o bizim ürəyimizdədir. Biz nə qədər desək də ki, mən bunu unutdum, getdi. Mənə elə gəlir ki, bunların hamısı bir yalandır. Hər kəsə yalan danışa bilər ki, yox, mən hardasaydım, getdim daha gözəl günlər gördüm, amma doğulduğum günü və doğulduğum eli, doğulduğum yeri unutdum. Çünki sənin dizlərin çapılanda orada çapılır, uşaqlarla oynadığın hər kəsdən kənarda qurduğun bir dünya var ki, onu heç zaman qayıda bilmirsən və o əl çatmaz olur. O da nədir? Saf, səmimi, heç nəyi düşünmədən yaşadığın anlar. Birinci müharibədə əlbət ki, mən öz qardaşımı itirmişəm, digər qardaşım yaralıdır, 17 qəlpəsi olub. Birinci və ikinci müharibədə, vətən müharibəsində canlarını bizim üçün fəda edənlərin hər birisinə mən düşünürəm ki, biz bu günləri şükran borcumuz var. Allah onların yerlərin beşd eləsin, cənnətlik olsunlar. Bu xalq, dövlət, ölkənin ali baş komandanı, ölkənin prezidenti ətrafında sıx birləşmək. Çünki biz bunun arxasında çox böyük, çox gözəl rifah gözləyir. Gözəl bir Azərbaycanın güşələrinin inkişafı gözlənilir. Milli dirçəlişimizin yeni bir erasına qadəm qoyuruq, belə deyərdim. Çox gözəl qeyd elədiniz o faktları və orada bu ailəvi tərbiyənin əhəmiyyətinin çox böyük rolu var insanın həyat fəaliyyətində. Övladlarınızla necədir münasibətləriniz? Ailə ilə necədir bağlılıq? Və bu qədər gərginlik sizi sıxmır ki? Vaxt ayıra bilirsinizmi? Zaman ayıra bilirsiniz. Övladlarınız sizdən narazı qalmır ki? Mən məsələn gördüm ki, siz ananızdan çox razısınız, atanızdan da çox razısınız. Necə sizə zaman ayırıb? Necə günləriniz bərabər olub? Qidalana bilirsiniz? Eyni həyatı, eyni tərbiyəni bəxş eləyə bilirsinizmi övladlarınıza? Mən qızlarımıza həmişə bir söz deyirdim. Dedim ki, ailənizə yalan danışmayın. Çünki kişilərin beynində olan neyronlar bizdən 16 dəfə artıqdır. Biz yalan danışanda onlar hiss edirlər və o ki deyir sizi qadağalar, filanlar. Bunların hamısı bax oradan gəlir ki, yalan danışırıq, nəyisə etmək istəyirik, bacarmırıq və düşünürük ki, yalan danışacağıq və bu bizi irəli atacaq. Şükür olsun Allaha ki, mənim məsələn də hər zaman atamla qurduğum ünsiyyət o qədər dərin olmuşdu ki, bu mənim ailə qurmaq həyatımda da bir problemə çevrilmədi. Yəni belə anladım, müsbət təsirini göstərir. Çox müsbət təsirini göstərdi deyərdim ki, zaman bilirsiniz ki, hər şeyin açarıdır. Hər zamanın özünə görə, hər dövrün özünə görə insanları yönətməyi var. Bizim yaşadığımız zamanlar asan zamanlar da olmayıb ailə qurduqdan sonra. Biz eyni kollektivdə işləmişik, həyat yoldaşımla və belə deyim ki, 4 il dost olmuşuq, sonra evlənmişik. Bu mənim həyatımda müsbət, yəni öz izin qoydu. Bəzən belə deyək, bir çox şeylər var ki, biz birbirimizə zarafatla, bəzən elə vaxt olur ki, mən öz-özümə deyirəm ki, yox, mən ailədəki kimi yox, dost kimi davrandım da, çox belə açıq olaraq hər şeyi ya ehtiraf edirəm, ya da açıq olaraq hər şeyi ehtiraz edirəm. Və bunlar hamısı bizim ailənin sütunlarının möhkəmlənməsində böyük rol oynayıb. 31-28 aralığında da 2 oğlum var, 2 övladım var. Düşünürəm ki, mənim valideynimə verdiklərim mən də övladlarıma verə bilmişəm.
Çünki onlar da yüksək lisanslı, yüksək ixtisaslı mütəxəssislərdir. İş kariyerlərində güzəştə getməmişəm və heç kəsə də deməmişəm ki, bu mənim oğlumdur, bunu irəli çək. Sağ olsunlar. Hətta dövlət qulluğunda işləyiblər də, sonra özləri imtina eləyiblər. Özəl bizneslər çox ağır olduğunu, hətta ağlamışam da ki, mən xahiş edirəm, mənim etdiyimi etməyin. Özəl bizneti yönətmək, onu inkişaf etdirmək çox çətindir, çox yorucudur, çox elastikdir, çox dinamikdir. Və onlar deyib ki, sən yorulmamsan, biz də yorulmayacaq, yorula bilməliyik, haqqımız yoxdur. Mənim övladlarım 2016-cı ilə qədər artıq Londonda hər ikisi oxumuşdular, özlərini inkişaf etdirə bildilər. Və o zaman da mən onlarla tək anad yox, həm də dost kimi bərabər olaraq böyüdüm. Hal-hazırda övladımla bir neçə biznesi bərabər olaraq idarə edirik. Həm təsisçiləri, həm idarə edirik. Başqaları, məsələn, də qaynatası haqqında, qaynana haqqında dediklərim mən deyə bilmərəm. Çünki mən çox o barədə xoşbəxt qadın olmuşam. Mənim qaynatam mənə bir atam kimi olubdu. Bir problemimiz olanda mütləq əlimdən tutubdu, mütləq yoldaşıma dur deməyi bacarıb. Bir dəfə belə bir hadisə olmuşdu. O, öz övladın çox gözəl cəzalandırdı ki, bizim evdə bunlar qadağandır. O yüzdən də mən düşünürəm ki, babaları ilə vaxt keçirmək, nənələri ilə vaxt keçirmək, özümlə bağlı, gənclikləri ilə övladlarımın böyüməsi ilə bağlı heç bir problem olmuyor, bunu deyim. Nə mənada? Daimi ömrümü onlara, zamanımı ayıra bilmişəm. Amma indi məndən çox narazıdırlar. Nəyə görə? Çünki mən düşünürəm ki, onlar böyüyüb. Bəzən amma onlar görürəm ki, yox, mənsiz ya xaricdə olsun, ya daxildə olsun, ildə və ayda heç olmasa bir gün, iki gün olmayanda ehtirazlarımı mütləq bildirirlər. Və mən onu qəbul edirəm ki, haqlıdırlar. Nə qədər ağır yüküm də olsa, nə qədər ağır işim də olsa, onlar mənim bir parçamdır və məndən umacaqları şey böyük bir şeylər deyil. Yanımızda ol və iş kənara atılsın. Sən bizim qayğılarımızla maraqlanmalısın. Sən anasan. Yəni, üzümə də buna açıq deyirlər ki, sən anamızsan. Nə qədər yüklü olsam da, yəni o özümü çəkib orada saxlaya bilirəm ki, bu ailənin vaxtıdır, buna xərclənməlidir. O yüzden de bax, həyatın bu anların mən elə gəlir ki, bölüşmək lazımdır. Bir xanım olaraq qazandığınız uğurlarda milliliklə yanaşı və şübhəsiz ki, Azərbaycan dövlətinin və dövlətçiliyinin təməlində xanımlar üçün, qadınlar üçün yaradılan inkişafın və şəraitin də mühüm rolu var. Bu danılmazdır və Cənab Prezident başda olmaqla, eyni zamanda birinci vice prezident Mehriban xanım Əliyevanın həm ictimai-siyasi fəaliyyəti və eyni zamanda elmi yaradıcılığına yanaşı müasir Azərbaycan xanımlarının inkişafında liderliyini əldə edilməsində təbii ki, Mehriban xanım böyük rolu var. Sizin də həm sahibkar olaraq, bir komandada olaraq dövlətçilik üçün öz payını, gücünü verməyə çalışan bir xanım olaraq, şübhəsiz ki, Azərbaycan prezidentinin, birinci vice prezidentin və Heydər Əliyev siyasətinin yaratdığı o şəraitin sizin həyatınızda danılmaz izi var. Bu bir mənalıdır. Bu barədə də fikirlərinizi bilmək istərdim. Hal-hazırda Binəqədi rayonunda sədr müavinəyəm. 9 saylı məntəqənin sədri olmuşam 3 dönəm arxa-arxaya. Və o keşməkeşli yollarda biz nəsil gördük və siyasi dərs aldıq. Və bu çox uzun bir prosesdir və Mehriban xanım Əliyevanın da xalqın milli mədəniyyətinin, milli mənafiyinin, milli irsimizin qorunmasında və onun dünyaya təbliğində çox böyük rolu var. Mehriban xanım özünün ilk öncə əməlləri ilə təsdiq etdi ki, mən vətənin bir daşıyam, bir övladıyam. Və ilk götürdüyü ən ağır sahə hansı sahə oldu? Milli dinimiz, dilimiz, mədəniyyətimiz və onu dünyada çatdırmaq, UNESCO, ISESCO-da bunların çox böyük təbliğatı və onların Azərbaycana baxışının dəyişməsi. Bunlar əlbəttə ki, mənim üçün bir baxıram və örnək kapital deyirlər. Mənim üçün örnək kapitalıdır.
Müharibə dövrünə gəlin baxaq. Gözünü qırpmadan insan, hansı ki minalarla dolu, həyatı təhlükə olan bir bölgələrə getməsi. Mehriban xanımın müraciətini gəlin yadımıza salaq. Sizin Mehriban. İndi istiqamət Bakı şəhəri. Çəkilişi aparan Mehriban xanıma da təşəkkürümü bildirirəm. Xahiş edirəm özündə bir çəksin. Dərin hörmət və məhəbbətlə sizin Mehriban. Sağ olun əziz bacı qardaşları. Sağ olun. Qarabağ Azərbaycandır. Pandemiya dövründə qısa bir zamanda fabrika açıldı. Maska fabrika açılan zaman mən çox həyəcanlıydım. Qısa bir müddətdə maska zavodu açılırdı, kimya texnologiyalar parkında. Və çox həssas bir dönəmdə açıldı. Cənab prezidentə göstəriş verilmişdi. Və o məqamda operativ olaraq o bu həyata keçirildi. Cənab prezidentin rəhbərliyi altında. Cənab prezidentin rəhbərliyi altında çox böyük dəstəklər verildi və bu maska zavodu açıldı. Açılışa gələn zaman ölkə prezidentinin qarşısında hesabat vermək böyük məsuliyyətdir, böyük bir həyəcan hissi keçirirdim. Mehriban xanımın səhər-səhər açılışa gəlməyi və onu görən kimi mən elə bir ki, bilirsiniz necə, çox belə stimul vermək, bax bu deməkdir. Mən çox böyük stimul aldım və heç bir qüsursuz, rahat hesabatımı da verdim. Maska fabrikinin açılışından sonraki hansı birinci, ikinci, üçüncü liniya və bir qüvvə gəldi və biz bunu etdik. Burada ölkə prezidentinin özünün, Mehriban xanımın bu qədər həssaslıqla yanaşması və o zavodu açılması bunların hamısı örnəkdir. Təşəkkür edirəm sizə. Çox geniş, ətraflı və təfərrüatlı müsahibənizə görə bütün bilgilərlə bərabər milli mənəvi dəyərlərini qoruyub saxlayan, Azərbaycançılıq məfkurəsini özündə qoruyub saxlayıb və öz ailəsinə ötürməyi bacaran ana, çox yaxşı iş adamı və eyni zamanda Azərbaycan dövlətçiliyi üçün çalışan xanım. Təşəkkür edirik sizə. Sağ olun. Çox minnətdaram.